bax, Yaşar Vahabzadəni istifaya göndərdilər. Birincisi, bu istifada mütləq bunu vurğulamalıyıq ki, nizamnamə pozuntusu var. Qeyd olunur ki, Yaşar Vahabzadə baş katib Elxan Məmmədova hesabat verdi və qərara alındı ki, vəzifəsindən getsin. Getsin, yox, mən inanmıram o gedib. Və o açıqlamasına da qətiyyən inanmıram. Hesab edirsən ki, öz istəyi ilə getməyib, istifaya göndərilir. Təbii ki, çünki buna qədər də Azərbaycan yığmasının, U21 yığmasının... Ancaq özü də qeyd edir axı, dedilər, ged istirahət elə. Yəni, özünü də qeyd elədin az əvvəl ki, əksər məşqçilər eyni şablon açıqlamanı verirlər. Hə, o da düzdür, təbii. Məcbur edirlər ki, o açıqlamanı verir. Bu açıqlama da xüsusən də birinci AFFA-nın saytında, rəsmi saytında çıxırsa, sonra da təbii ki, öz, onun adından çıxan fikirləri mən inanmıram, məhcəharca başqa yerdə təqzib eləsin. Yaşar Vahabzadənin baş katibə hesabat verməyi doğru deyil. İcraiyyə komitəsi var və İcraiyyə komitəsinin üzvləri də çox hörmətli şəxslərdir. Xarici İşlər Nazirimiz Elmar Məmmədiyarov orada təmsil olunur, baş məhkçi Qurban Qurbanov orada təmsil olunur və digər vacib şəxslər orada var ki, yəni onlar Azərbaycan futbolunun əhəmiyyətli qərarlarını qəbul etmək üçün müzakirə aparırlar və yekun qərar qəbul edirlər. Elxan Məmmədov baş katib olaraq sadəcə istiqamətləndirəndir. Verilən qərarların icrası və icrası üçün istiqamətləndirəndir. Burada İcraiyyə komitəsinin heç bir qərarı yoxdur. Çünki çox sürətlə qərar qəbul olunub burada. Yəni birdən-birə baş məhkçi sanki ya mən getmək istəyirəm. Belə bir şey olmur axı. Getmək istəyirsənsə buna qədər kifayət qədər bunun üçün mümbit durmaq arası şərait yaranmışdı. Niyə getmirdin? Birdən-birə indi gedirsən. İndi sənə məcbur edirlər. Çünki niyə? Birdən-birə mətbuatda və sosial şəbəkələrdə insanlar qalxdı ayağa ki, millinin heyətində 5-6 legioner, yəni azərbaycanlı olmayan, kökü də azərbaycanlı məlum, Azərbaycana heç bir bağlılığı müəyyən olmayan futbolçular var. Bunlar hardan gəlib bura? Əsas yığmada bu hoqqaları çıxartmaq olmur, amma aşağı yığmalarda olur. Və bu da sanki hansısa bir qüvvələrin monopoliyasında olan bir işdir. Bunu diqqətlə araşdırmalıdırlar. AFFA rəhbərliyi mütləq bunu araşdırmalıdır. Çünki 2-3 ildən, 5 ildən sonra bu komanda gələcək əsas yığmaya və bizim nəticələrimiz pis olacaq. Bəli. Yenə də AFFA məcbur olacaq hansısa bir əcnəbi futbolcudan xahiş eləsin, pul xərcləsin, belə olmaz. Və başqa bir qərar da qəbul olunub, Gənclər Liqası. 19 liqasının adı dəyişdirilib, limit tətbiq olunub, ancaq mənə elə gəlir ki, bilirsiniz, bu ümumiyyətlə çempionatda, o aşağı yaş qruplu çempionatda, o futbolçular əslində artıq o yaşlardan əsas heyətlərə cəlb olunmalıdır ki, çempionatda oynasınlar. Bəli. Aşağı yaş, bunun üçün verilmələr. Çünki söhbət 21 yaşlılardan ibarət yığmadan gedir. Premier Liqamızda yəni iştirak edən hər komandamıza 21 yaşadakı futbolçunun oynadılması, meydanda oynadılması məcburiyyəti var. 8 komandamız var, düzdür mü? 8 komandanın hərəsində əsas heyətdə oynayası 21 yaşlı futbolçu varsa, bizim U21 yığmamızın niyə 5 futbolçu əcnəbidir, azərbaycanlı olmayan futbolçu dəvət olunur? Bu öz ayrıca sual. Bir də aşağı yaş qrupları üzrə bizim koordinat, direktor deyilən bir Bernard Lippert var ki, yəni, qeyri-rəsmi mənbələrdən bilinən, amma təqzibi də yoxdur. Yəni 30.000 avro bu insan maaş alır, məvacib alır. Bax, bunu araşdırmaq lazımdır ki, bu qədər məvacib alan insan Azərbaycan futbolu artıq Bert Fox'un dövründə gəlmişdi. Yəni 8-9 il eləyir ki, Azərbaycandadır. Niyə biz, nə iş görür bu? Bu insanın işi nədən ibarətdir? Hanı onun verdiyi məhsul? Bəli. Yəni, bax, bu özü böyük bir sualdır. Hətta deyim o, 21 yaşlı futbolçunun bizim klublar belə tapa bilmir. Yaxşı, bu insana bu qədər məvacib verirlərsə, bunu burada əzizləyirlərsə, bu kimlərin marağındadır? Əcnəbi futbolçuların birdən belə gətirib bu pasportu verirlər, U21-ə digər bizim komandalara salırlar. Bax, buna kim nəzarət edir? Bu proses, bu pozuntuları kimin nəzarətindədir? Və xatırladım ki, bu prosesin getməsi kimlərəsə maddi cəhətdən çox böyük fayda verir deyə bu gedir.